Bakı Baş Gömrük İdarəsinin əməkdaşları ölkə ərazisinə qeyri-qanuni yollarla gətirilən külli miqdarda aksiz markası siqaretlərin realizə edilməsinin qarşısını alıblar. Belə ki, Baş İdarənin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat Şöbəsinə Bakı şəhəri Sabunçu rayonu Bakıxanov qəsəbəsi ərazisində yerləşən mənzildə bir qrup şəxs tərəfindən külli miqdarda aksiz markası siqaretlərin saxlanılması və realizə edilməsi barədə əməliyyat məlumatı daxil olub. Məlumat təsdiqini tapdıqdan sonra yaradılmış əməliyyat qrupu məhkəmənin qərarı ilə həmin mənzildə əməliyyat axtarış tədbirləri həyata keçirib. Baxış zamanı mənzildən Azərbaycan Respublikasına məxsus aksiz markası ilə markalanmayan 208.200 ədəd müxtəlif markalı siqaretlər aşkarlanıb. Faktla bağlı araşdırma aparılıb.